Müəllimlər üçün Excel təlimlərimizə daxil olan növbəti video dərsimizə xoş gəldiniz. Bu video dərsi ərzində biz sizlərən 5 alan, 4 alan, 3 alan və 2 alan şagirdlərin sayını çıxardan kodlar yazırıq. Yenə də işlədiyimiz Excel cədvəli üzərindən davam edirik. Bu cədvəl üzərində axırıncı dəfə biz qızların və oğlanların sayını hesablayan kodumuzu yazmışdıq və indi isə gəlin bu hissəni davam elətdirək. Elə bura yaxınlaşaq yaxınlaşdıq. Və burada yazaq ki, dırnaq içərisində olsun. Belə. Yazaq ki, məsəl üçün 5. Dırnağa bağlayaq. Alanlar. İki nöqtəmizi də qoyaq. Budaydı. Enter. Və beş alanları təbii ki, sürüşdürürük bu tərəfə doğru. Belə. Və bunu beləcə kopyalayıb e, ya da belə aparıb bu da beş alanlar, beş alanlar, beş alanlar deyə. Və burdan silirik bu beş alanları olur dörd alanlar. Sonra da burda gəlir. Bunu silirik. 2 dəfə vura bilərsiz. Xananı redaktə etmək üçün üç alanlar deyirik və yenə də 2 dəfə vururuq. 2 alanlar, 2 alanlar. Və burda məsəl üçün qiymətləndirilməyənləri də yaza bilərsiniz, amma mənə bu dəqiq bu lazım deyil. Onu gəl buranı silirəm. Yəni 5 alanlar, 4 alanlar, 3 alanlar və 2 alanlar deyə yazdım. İndi bu beş ədədin və nəyin, nəyin, nəyin sayı hansı qalığa görə çıxarılır? Birinci ona qərar verək. Təbii ki, siz summativə görə beş ədəd, dörd ədəd, olan, üç ədəd çıxartmırsınız. Bu illiyə görə çıxarılan bir datadır. Ona görə də illiyə qədər olan hissənin hamısını mən müvəqqəti olaraq hide vuracam, yəni gizlədəcəm. Və əlimdə qaldı bir illik, bir də ki, bu əlavə datalardır. <coughs> və burada gəldim bu hissiyə beş alanlar hissəsinə yazdım ki bərabərdir, yenə bir funksiya işə salırıq və çox sevdiyimiz, çox istifadə etdiyimiz count if funksiyası. İşə saldıq bunu. Count if deyir ki, hara baxım? Deyirəm ki, hörmətli count if, sən gəl bu illik qiymətlər olan hissəyə bura bax. Deyir, tamam. Virgülümüzü qoy, qoyduq. Deyir, orada nə axtarıram? Elə məlum əlbəttə ki, sən orada axtarırsan, deməli 5, çünki beş alanlar axtarır axı. Amma bir də bir sıxıntı var. İndi mən o sıxıntını deyəcəm sizə. Deməli biz ora baxsaq orada 5 görə bilməyəcək bu ifadə. Ona görə də biz baxmalıyıq hara? Bura. Çünki əgər bura baxsaq, burada doğrudan da o nə deyəcək? 5-i görəcək. Məsələn yazdıq ki, dırnaq içində 5. Və artıq 5-i tapır, ödəcəsini bağladıq endir. Deyir ki, burada 5 alınmayıb. Və bunu doğrumu deyir, səhvmi deyir? Kontrol R eləyək. Bəli, 5 alan Demə baxaq görək. Ə, e, deməli olmuyor peş alan deyir. Olsun, bəlkə də doğrudan da olmuyor. Ə, e, baxarık. Sonra bəki bu doğrudan da yoxdur burada peş alan. Yoxdur, yoxdur. Doğrudan da düz tapır, yoxdur. O zaman biz bu xananın kodunu adaptasiya eləyirik bütün bu xanalara. Və bundan sonra keçirik kodun içə baxarık görərikmi düz hesablayırmı? Bu cür adaptasi eləyəndə böyük ehtimalla bu səhv verir. Yəni harda səhv verir? İndi mən sizə göstərim. Baxın, hər dəfə adaptasi elədikcə bir xana aşağı çəkir. Fikir verirsinizmi? O zaman gəlirsiniz bunu düzəldirsiniz. Ona görə də ə, kopyalamaq yerinə mənim məsləhətim, yenə də qayıdıram. Bu hissələri boşaldırsınız. Bu hissələri boşaltdıq. Bu beş alanların sayını tapan kod juvar idi. Bu kodun özünü kopyalayırıq. Ctrl C. Iı, ya da ümiyyətlə sıfırdan təzədən yazırıq. Yenidən yazırıq ki bərabərdir. Çünki elə kopyalamaların içində çox düzəliş olur. Ona görə bunu məsləhət görürəm. Deməli countifs, eee deməli countif burada tabımızı açdıq. Kriteriya ərazisi, ərazi buradadır. Seçdiyimiz ərazini vəcünümüzü qoyduq. Nəyə axtarlırıq dedi? Dədim ki bu dəfə də axtarırsan 4-ü. Bir də yox, 4. Demək, xırdadır işlər problemlər ortiya çıxa bilər. Burada u hərfi düşüb, bunu yuxarıdan sileyh. Excel özü görür o səhv olduğunu. O dəqiq mənə göstərir ki, o səhvdir. Və eyni şəkildə bura gəldik və burada da yazdık ki = hamsını sildik = yenə də counts bu şəkildə ə, buradadır. Count if burada tab vurduq, count if qoyduq ərazimizə seçək, ərazimiz burdan bura qədərdir. Ərazi gəldi və vergülümüzü qoyduq. Kriteriyadakı, ayda məsələdə bayaq demişdik ki, bu artıq üç alanlardır, üçdü kriteriyamız və nöqtəsini qoyduq, bağladıq. Bu da hazır. İki alanları da eyni şəkildə bərabərdir yazdıq. Count deməli if yazdıq, tabımızı qoyduq. Ərazimizi istəyir. Ərazini göstəririk deyirik bura baxsan. Onzura baxır və əraziyə deyir ki, nə axtarım? bizə deyirik ki o ərazidə bizim üçün axtarırsan deməli ikiləyə və mütərizəsinə bağlayırıq və enter. İndi burada bir şey soruşa bilərsiniz təbii ki məndən ki, niyə ikini dırnaqda yazırıq? Çünki ikinci dırnaqda yazanda o 2 söz kimi başa düşülür proqram tərəfindən. Əgər dırnaqsız yazsamsa o 2 rəqəm kimi başa düşülür və proqram səhv verir. Ona görə də enter vurduq və bu şəkildə hamının sayını hesabladı. Və bu da ki, deyir ki, burada deyir 5 olan bir dənədir, baxırıq, doğrudan da 5 olan bir dənədir. Sonra 4 olanlar 9 dənədir, 3 olanlarımız 10 dənədir və 2 olanımız isə yoxdur. Və doğrudan da hər şeyi saat kimi dübbə düz hesablayıb bizim üçün. Və buranın təbii ki, səri özünüz gözəlləşdirə bilərsiniz. Bunun haqqında sizə danışmışdıq. İstəsəniz bütün hissiyə borderlər verin və sonra da qırağına outside border verin və belə gözəl bir şeylər ortaya çıxarım deyirəm. Beləliklə bu gizlətdiyimiz kolonları da ortaya çıxarmağı artıq öyrənmisiniz. Deməli sağ ilə, sol ilə tuturuq, sağ düyməni vururuq və anhay deyirik və bütün hamısı gizlətdiyimiz yerlərindən çıxırlar və sizin də elinizdə olur bu cür qiymətlər cədvəli və onların şagirdləri. Bir də baxım görüm burada kodlar düz işləyirmi? Üstünə gəlirəm. Bəli, düz işləyir. Siz yarən kimi hansı əraziyə baxdığını özü bilir. Əgər kodun içində sizə birinci escape vurun, hər zaman demişik bunu. Escape vurun, qoyun kodu deaktiv eləsin, ondan sonra hara istəyisiniz başqa bir yerə vurun və bunu bir daha qeyd edirəm. Kodun içində ola ola başqa xanıya vursanız, artıq o xananı da kodun içində aktiv etmiş olur. Ona görə də bunu etmirik. Fikir verirsinizsə, etməyin bunu. Escape vurun, ondan sonra keçin başqa xanıya. Belə. Diqqətiniz üçün təşəkkür edirəm. Bu videomuz da burada bitti. Növbəti videolarımız daha maraqlıdır. Proqram üzrə mən sizə növbəti videolarımızı deyim. Dörd və beş alınları tapdıq, keyfiyyət faizi hesablayırıq. Bundan sonra müvəqqəfiyyət faizini hesablayırıq. Ondan sonra isə artıq yavaş-yavaş hesabat təqdim etməyə başlayırıq. İstər icazələrdə e, vizual hesabatların verilməsi, istərsə də məktəb sənədləri üçün kağız üzərində hesabatların verilməsi üçün sizə bütün hesabat vermə texnikalarını da öyrətməyə və göstərməyə çalışacağam. Bərilikdə diqqətiniz üçün təşəkkür edirəm. Növbəti videolarda görüşənə qədər deyirəm. Hələlik.